Salam hörmətli izleyiciler, bura Başıkşəhər Nizami rayonu Azər Manafov ve Mehtab Basu küçələrinin kəsişməsi Sevinç Şadlı Sarayının daxılları, arxa hissəsi. Göründüyü kimi, bax, bu ərazidə 5 günlük ölkə ərazisindəki qeyri iş günündən su istifadə edən işbazlar ağacları burada zədələyərək taxta hasara alıblar, kəsatlarında bunu çəpərləməni həyata keçirir. Qazıntı işləri aparılmaqla burada iri hansısa bir tikinti obyektinin ucaldılması, inşa edilməsi məqsədi ilə burada ağaclar da çıxarılır, köçədələnibdir. Maraqlıdır. Bu ərazi heç inandırıcı deyil ki, düzənlik boş sahə ola. Burada ağaclar olmuşdur. Ekoloji Təbii Sərvətlər Nazirinə burada müraciət edirik biz və Nizami rayon icra hakimiyyətinin başçısı Coşkun Cəbrayılov. Nə üçün? Əgər bu aidiyyatı üzrə dövlət qurumlarından icazə alıb şəkildə burada qazıntı işləri keçirilirsə, nə üçün qeyri iş günlərində olub bu, üstə gəldə ən əsası Dövlət Şəhərsalma Arxitektura Komitəsi yanında Bakı Şəhər Memarlıq Şəhərsalma Baş İdarəçi Cənab Riyad Qasımov. Hani burada məlumatlandırıcı lövhə, burada bu işlərin həyata keçirilməsi üçün, qazıntı işlərin həyata keçirilməsi üçün vacib sayılan aidiyyatı üzrə dövlət qurumu olan Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizlik Nəzarət İdarəsinin hamı rəyi nə cür şəkildə rəsmiləşdirilib, biz bunu operativ surətdə bu məsələni nəzarətdə saxlayaraq qısa zaman kəsiyində elə aidiyyatı dövlət qurumlarından sorumuza cavab istəyirik. Hansı dövlət qurumlarına icazə alınır, niyə görə cənab prezidentimizin 2020-ci ilin mart ayında video formatda Dövlət Şəhərsalma Arxitektura Komitəsinin rəhbəri cənab Anar Quliyevə video formatda etmiş olduğu qanunsuz tikililərə son qoyulması tapşırığına niyə əməl edilmiş? Niyə əgər rəsmi olaraq hansısa dövlət qurumundan icazə alınmış formada həyata keçirsə burada, niyə burada məlumatlandırıcı lövhə yoxdur? Gecə qondu vasitəsilə ölkə ərazisində zəfər günləri ərəfəsində 5 günlük tətil dövlət bayrağı günü və zəfər günləri olmuş. 5 günlük tətildə, bax burada yeni taxta lövhələrlə metakonstruksiyanı asfalta vuraraq, bax bu hissəni qazıb, təxminən 3 sotdan artıq ərazidə, 0,3 hektar sahəni, bax bu vəziyyətdə qazıb, nə tikillər, niyə məlumatlandırıcı lövhə vurmurlar, qanunsuz tikillərə sahibkarlarla hansı şəkildə razılaşdırılır. Mövzunu diqqətdə saxlayırıq. Mövzuya qayıdacaq. Cənab Coşkun Cəbrayılov və Riyad Qasımov. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin Tikinti Təhlükəsizlik Nəzarət İdarəsi. Cəbrayıl Xanlarov. Hər üçünüzdən bir sorumuza cavabınızı xahiş edirik.